Bakı-Tbilisi Qars dəmir yolu xəttinin bu il istismara verilməsi gözlənilir. Onlarla xalq və ölkə arasında körpü rolunu oynayacaq bu dəmir yolunun reallaşması istiqamətində işlər sürətlə davam edir. Dəmir yolu xəttinin Gürcüstan hissəsində işlər artıq tamamlanmaq üzrədir. Bakı-Tbilisi Qars dəmir yolunda artıq sınaqlar keçirilməyə başlayıb. Xəttin Gürcüstan hissəsindən Türkiyə sərhəddinə kimi qatarların dizellə işləyən lokomotivlərlə bir neçə dəfə sınağı keçirilib və lokomotivlər bütün yol boyunca maniyyəsiz hərəkət edə biliblər. Gürcüstan hissəsində 183 kilometrin 150 kilometrində, yəni Maradba-Xalkalaki sahəsində reabilitasiya, rekonstruksiya və tikinti işləri, qalan 30 kilometrində, yəni Xalkalaki-Türkiyə sərhədi sahəsində isə tikinti işləri aparılıb. Xalkalaki stansiyasındakı yüklü vaqonların təkər arabacıqlarının dəyişmə və iri tonnajlı konteynerin vaqondan vaqona götürülüb qoyulması məntəqələrində qurğular da uğurla sınaqdan keçirilib. Sərhəddə tikilən 4450 metr uzunluğunda tünelin Gürcüstan hissəsinə düşən 2070 metrində qazma işləri başa çatdırılıb. Betonlama işlərinin də yaxın vaxtlarda yekunlaşdırılması nəzərdə tutulur. Proqnozlar göstərir ki, bu dəmir yolu xətti vasitəsilə ilk illərdə 5 milyon ton, növbəti illərdə isə 15 milyon tona qədər yükün daşınması mümkün olacaq. Dəmir yolu xətti həmin nəqliyyat dəhlizinin xidmətlərindən istifadə etmək marağında olan başqa ölkələrin də sıx nəqliyyat əlaqələri qurmasına böyük imkan açacaq. Bakı-Tbilisi-Qars marşrutu üzrə hərəkət edəcək sərnişin qatarları üçün isə Azərbaycan tərəfi 30 ədəd yataq tipli vaqon sifariş edib. Vaqonlar standart, komfort, biznes və restoran olmaqla 4 kateqoriyada istehsal olunur. Müasir texnoloji üstünlüklərlə təchiz olmuş vaqonların alt hissəsinin müvafiq reys ölçüsünə uyğunlaşdırılması avtomatlaşdırılmış sistem sayəsində mümkün olacaq ki, bu da sərhəd keçid məntəqələrində vaxt itkisinin qarşısını alacaq və sərnişinlərin daha rahat səfər etməsini təmin edəcək.